Salam, hər vaxtınız xeyir olsun. Bu günləri sizlərə 2026-cı ilin 25 yanvarında keçirilən OTK 11-ci siniflər üçün buraxılış suallarına baxırıq. 31-ci sualda diqqət etirsək, görür ki, x kubu və x kvadratı y-dir. Buradan x kvadratını çıxarmaq olar. Çıxardanda birincidə qalacaq x, ikincidə qalacaq y. Digər ifadədən mənfini çıxardırıq. Olur x plus y. Aşağı hissəyə baxsaq, x-lar çıxartmaq olar. X-i çıxardanda x kubundan x kvadrat qalır. X-i tam götürdüyümüzə görə yerində 1 qalır. Və təzədən x plus y-yə çıxarsaq, olacaq x kvadratı minus 1. Bunun yerində 1 qalacaq. Və aşağı hissəndə yazıyor x kvadratı minus 1 vurulsun x. X kvadratı minus 1-lər gedir, qalır x plus y bölünsün x. Olur cavabımız D variantı. 32-ci sualda poligonun təpə nöqtənin koordinatlarını verib bizə və A plus B cəmini istəyir. Paralelogramı çəksək bura A, B, C, D. Deməli, B-dən C-yə necə paralel köçürmə eləyibsə, A-dan da D-yə elə paralel köçürmə eləməlidir. B-dən C-yə paralel köçürmə 3 vahid artıb, plus 3, baxın, -4-dən -1-ə gəlib. 3 vahid artıb, 6-dan da 3-ə 3 vahid azalıb. Yəni ki, biz A-nın koordinatlarının üzərinə 3 gələcək birincisinə və ikincisində -3 gələcək. Olacaq -5 və 5. A plus B cəmimiz eləyəcək 0, D variantı. 33-cü sualda üçbucağında BD təm böləndir və DY paraleldir AB-yə verilib. BY-nin uzunluğunu 3 verib və YC-nin uzunluğunu 6 verib. AB tərəfinin uzunluğunu bizdən istəyir. Deməli, bir-birinə paraleldir deyə buradan oxşarlığa əsasən bu bucağa oxşardır və bu bucağa oxşardır. Onda yazmaq olar ki, deməli, bunun qarşısındakı 6-dır. Bunun qarşısındakı onda məsəl üçün 3 qeyd eləsək, buranı x qeyd eləyək məsələn. Onda 6-nın deməli, ümumiyə nisbəti, yəni ki, 6 plus 3-ə 9-a nisbəti bərabərdir. Deməli, YD-nin x-ə olan nisbətinə. Bunu da ixtisar aparsaq 3-ə, 3, 2. Onda 3YD bərabərdir 2x-a. Bunları k-larla qeyd eləsək, məsəl üçün, bura x yox, məsəl üçün AB deyək. AB. AB-miz 3K olur, YD-miz 2K olur. Aparıb yerinə yazsaq 2K və 3K. AB tərəfini biz indi tənbölənə əsasən, tənbölənin xüsusiyyəti nədir? Mütənasib hissələrə ayırmaq. Burada paralellikdən əlavə, buranı məsəl üçün alfa qeyd edirsək, buranı alfa. Bunu da yaratmaq olar. Buradan da çarpaz bucaqlara əsasən, bura alfadır. Alırıq ki, YD-miz üstü. YD-ni üst tapandan sonra 2K, YD-miz 2K idi axı. 2K bərabərdir 3-ə, K da bərabərdir 1,5-ə. K-nı 1,5 tapandan sonra bura 3K idi. 3-ə vuracaq olacaq 4,5. A variantı. 34-cü suala keçid eləyək. 34-cü sualda sırasının moda və medianın həndəsi ortasına. Modası, baxın, 1, 2, 3, 4, 5, 5 yox, 6, 9, 9. Ən çox təkrarlanan 9-dur. Moda 9-dur, düz yazılıb. Medianı isə kiçikdən böyüyə özü düzülüb, ortada durandı 4-dür. Onda yazılır kök altında 9 vurulsun 4, o da eləyir kök altında 36 və 6 çıxır. Cavab olur C variantı. 35-ci sualda dərəcəni azaltmadan istifadə etməliyik. Yəni 2 vurulsan, sinus kvadratının dərəcə azaltması nədir? 1 plus kosinus 2 alfa. Alfamız bizim x bölü 2-dir. 2-si bunun ixtisarı gedir, olur kosinus x. Bölünsün 2 bərabərdir 1-ə. 2-də ixtisara gedir, olur 1 plus kosinus x bərabərdir 1-ə. Kosinus x bərabərdir 0-a, x bərabərdir pi bölü 2 üstəyənsin pi k. Pi bölü 2 üstəyənsin pi k. Doğru cavabımız olacaq A variantı. Sonra 36-cı sualda hansı qrafik funksiyasının qrafiki ola bilər? Baxırıq ki, deməli, A-sı x-dır. A-sı x-in ki, A-sı x-da burada 1 tam, məsəl üçün 10^5 kimi çıxsa, üstünə də bir gəlirik 2 tam 10^5 və bu artmağa doğru getməlidir.
deməli, burada azalmadır. X-in qiymətini artırdıqca ifadənin qiyməti 1-dən B olanda artır. D azalmadır. Y azalmadır. Qalır A, B, C. Bu da üslü funksiyanın qrafiki olduğu üçün olacaq doğru cavabımız B variantı. Çünki üslü funksiyanın qrafikini necə müəyyənləşdirmək olar? Burada x-a biz y-in kəsdiyi nöqtədə nədir? X-a 0 vermək olur. Ona görə müəyyənləşdirmək olur. Amma burada y-yə 0. Y-imiz ümumiyyətlə bizim 0 ala bilməz. Axı üslü funksiyanın 0 müsbət sonsuzluqdur, qiymətlər çoxluğu. Ona əsasən müəyyənləşdirmək olar. Olur, doğru cavabımız B variantı. 37-ci sualda əkob AB-ni istəyir bizdən. A ilə B-də əkobu tapmadan ötürü ortaqların ən çoxu, yəni 2/2-ni və 3/2-ni, bir də olmayan 5/2-ni. 2/2-ni 5/2-yə vuranda 10/2 eləyir. 3/2-yə də eləyir 900. Olur, doğru cavabımız C variantı. 38-ci sualda bunun çevrilməsi 9-da 2-dir. 1-ə də böləndə tərsinə təzədən çevriləcək, olacaq 2-də 9. Üstə gəlsin, bu da 9-da 5-dir. Tərsinə çevriləcək 5-də 9. Bölünsün 9-da 7 bərabərdir. Orta məxrəcimiz və yaxud da 9-u çıxarda bilərik. 9-u çıxardanda 2-də 1 üstəgəl 5-də 1. Bu da tərsinə çevriləcək 7-də 9. 2-də 1 ilə 5-də 1-i toplamaqdan ötürü orta məxrəcimiz 10-dur. Bu 5-ə vurulacaq, bu da 2-yə vurulacaq. Olacaq 9 vurulsun 10, 10-da 7 olacaq. 5-in ikinci əməyi 10-da 7 vurulsun 7-də 9. 7-lər ixtisar gedir. 9-u 9-a vurur 81. Ona da böləndə 8/1. Doğru cavabımız D variantı. 39-cu sualda demişik ki, bunu kvadrat bərabərsizlik formasında yazmaq olar. Sadəcə yazmalıyıq ki, x fərqli olmalıdır 3-dən. Çünki 3 olsa məxrəcimiz 0 olacaq. Və burada görürük ki, x kvadratının əmsalı -1 olacaq. Ona görə mənfiyə vurmaq lazımdır. X minus 9, x minus 3. Bu işarə dəyişəcək. Kiçik bərabərdir 0-dan. Köklərimiz nədir? 9-dan 3-dür. Kiçikdir olanda nə olurdu? Arası olurdu. 3-ü götürməyəcəyik. Amma bərabərlik olduğuna görə 9-u götürəcəyik. Deyir, bərabərsizliğini ödəyən tam ədədlərin cəmini tapın. Olur 4, üstəgəl 5, üstəgəl 6, üstəgəl 7, üstəgəl 8, üstəgəl 9. 9 bura eləyir, 13 bura eləyir, 17 də bura 39. Doğru cavabımız olacaq C variantı. Burada şagird 3'ü götürdüyündən görə 42 eləyib, amma yəni ki, ora diqqət etdirmək lazımdır ki, 3'ü qoymaq olmaz, mənasız eləyir. 40-cı suala baxaq. Trapesiyada AB-ni verib bizə 5, BC-ni verib 3, CD-ni verib 4, köşdə 2 olarsa. Aha, bura 45 dərəcə olduğuna görə hündürlüyü endirlik və hündürlüyümüz burada 90 dərəcəmə gətir, 45 olur. Olur x köşdə 2. Bu bilirik ki, x köşdə 2-dir. Köşdə 2-lə ixtisar gedir, x qalır 4. Bura olur 4, 4. Və hündürlüyümüz burada eynidir, trapesiya hündürlükləri eynidir və bura 5-dir, bura 4-dürsə, əgər bura qalacaq Pifaqor terminə əsasən 3. 25-in kvadratı 25-dən 16-nı çıxacaq, 9, 9-dan da nə çıxır? 9-dan da 3 çıxır. AD oturacağın sonunu tapın. AD-nin uzunu burada 3 bir-birinə paralel olduğuna görə bərabər olur. Yəni olur, onda bura eləyir 6, üstünə də 4 eləyir. Doğru cavabımız 10 A variantı. 41-ci sualda düzbucaqlı üçbucağında, bura düzbucaqlı üçbucağıdır. ACB 90 dərəcə, bucaq B'miz 40 dərəcə, CM median olarsa, median yarıya bölür və buranın A işarəsi, buranın A işarəsi, burada A olur. Və bucaq B'miz 40 dərəcə olduğuna bu bərabər yanlıdır. Baxın, bura olacaq 40 dərəcə, bura olacaq 50 dərəcə, 90 dərəcədə axı C bucağımız. Və bunlar da bir-birinə bərabər yanlıdır. Burada olacaq 50 dərəcə. Onda qalacaq deməli AMC 50-50 qalır 80 dərəcə. Baxın, diqqətsizlik olur. Şagird əslində düz yazıb, amma diqqətsizliyə görə beləsinə şeyə baş verir. Və yaxud da heç onu bu 50-dən kənar 40 dərəcə burada, 40 dərəcə bura. Xarici bucaqdır bu. Xarici bucaq ona qonşu olmayan iki daxili bucağın cəmidir. Olur, doğru cavabımız C variantı. 42-ci sualda bu ifadə nəyin açışıdır? X çıxılsın 2-nin mötərizə kvadratıdır. Olur, onda kök altında x kvadratı minus x minus 1 plus modulda x minus 2. X birdən kiçik olduğuna görə moduldan necə çıxacaq? Moduldan bu
bunun əksi şəklində, yəni 2 minus x şəklindəki müsbət olsun. Onda sadələşdirmə aparsa x kvadratı -x -x toplanacaq olacaq -2x, -1/2 gələcək olacaq 1. Bu da nəyin açışıdır? X minus 1-in mötərizə kvadratıdır. Onda kök altında aldıq ki, x minus 1-in mötərizə kvadratı. Buradan nə çıxır? Modulda x minus 1. Yenə 1-dən kiçik olduğuna görə nə çıxacaq cavabımız? 1 minus x doğru cavabımız olur A variantı. 43-cü sualda kvadratın köklərindən biri m olarsa tənliyin kiçiyi. Buna aid suallar həll olunub. Aparıq m-i qoyuruq yerinə, olur m kvadratı çıxılsın m plus 1 vurulsun m plus 5 bərabərdir 0. Vurub açırıq m kvadratı plus m. Baxın birinci mənfini açmırıq. Sonradan açırıq çünki səhvliklər olur bəzən. Mənfi m plus 5 bərabərdir 0. M kvadratda gedir. Mənfi m bərabərdir mənfi 5-ə. M də bərabərdir 5 olur. Tənliyin kiçik kökünü tapın deyir. Deməli, tənliyin köklərindən biri m olarsa, baxın, ondan əlavə, heç onu qoymamışdan əlavə, diqqət yetirmirik. Bura nədir? Kökləri cəmidir, düzdür? Kökləri cəminin əksi. Biri əgər m-dirsə, o birisi 1-dir. Heç həll eləmə ehtiyac yoxdur. E variantı. Bununla da həll eləyə bilərsiniz. Yəni, bu formada da həll eləmək olar. 44-cü sual çaşdırma məqsədindən sadəcə verib bizə. Yəni ki, birbaşa bilmək olardı. Burada başqa bir şey olsaydı, m kvadratı zad olsaydı, aparıb yenə burada yerinə qoyub yazmaq lazım idi. 44-cü sualda 4 bucaqlısının xaricinə çevrə çəkilmişdir. Xaricinə çevrə çəkilibsə, qarşı bucaqların cəmi bir-birinə bərabər və cəm 180 olmalıdır. Onda bura 85 isə bura olmalıdır. Deməli, 95. 65 isə burada olmalıdır 115. A çıxılsın, D-ni istəyir. 115-dən də 95-in çıxacaq, eləyəcək 20. Olacaq cavabımız 20 dərəcə. 45-ci sualda tangens 60 dərəcəmiz bilirik ki, kökdə üstü. Sinus 20 dərəcə minus 1 bölü kosinus 20 dərəcə verib, 1 bölü kosinus 20 dərəcə. Bunun orta məxrəc tapırıq. Olur sinus 20 dərəcə. Deməli, vurulsun kosinus 20 dərəcə. Bu vurulacaq kosinus 20 dərəcəyə, bu birisi vurulacaq sinus 20 dərəcəyə. Köməkçi arqument üstürlarından istifadə eləsək, kökdə 3-ün kvadratı, bunun da əmsal nədir? 1-dir. Kökdə 3 kvadratı üstəyə 1-in kvadratı kök altında. Bu da eləyir kök altında 4 və 2 çıxır. Olur 2 vurulsun və bizim deməli 2-ni aldıq. Sinus, başlanğıcdan yazaq. Sinus, deməli, dərəcəmiz neçədir? 20 dərəcə plus fi. Burada indi minusdur, minus yazırıq. Minus fi-ni necə tapacaq? Fi olacaq arctangens B bölünsün A-dır. Və bizim B-imiz kosinusun qarşısındakidir. Kosinusumuz, dəqiqə, buraya yazmışam. Kosinusumuz olur bizim -1. Digəri də nədir? Bizi dəqiqə. Digəri də kökdə üstü. 1 bölü kökdə 3. Deməli, 1 bölü kökdə 3-ü arctangens o zaman alır ki, 30 dərəcədə. Və biz buradan yazırıq 2 sinus 20 dərəcə deməli, -30 dərəcə olacaqdır. Bu mənfini qarşıya verəcək. -30 dərəcə plus 30 dərəcə olacaq. Burada olacaq sinus, deməli, aşağı indi yazaq. Bunun indi sinus 20 dərəcə, kosinus 20 dərəcə və deməli, yuxarı ilə aşağı 2-yə vursuq, bura olacaq, deməli, 4, bura olacaq 2. 2 sinus 20 dərəcə, kosinus 20 dərəcə, sinus 40 dərəcədir. Sinus 40 dərəcə, aşağı, yuxarı hissədə bizə dəqiqə, burada deməli, sinus 50 dərəcə, 4, sinus 50 dərəcə. Baxaq, diqqət yetirək. Baxın, başlanğıcdan orta məxrəc tapdıq. Daha sonra düsturumuz var. A sinus alfa üstə gəlib B kosinus alfa. Bura plus minus yazaq. Bərabərdir. Kök altında A kvadrat üstə B kvadratı sinus alfa üstə gəlsin fi. Fi-ni də tapırlar. Arctangens B bölünsün A-dan. Və bizim A-mız burada dedik ki, kökdə 3-dür, B-miz isə 1-dir, kvadrat üstədir 4 aldı, oradan nə çıxdı 2. Ona görə bura 2-ni yazırıq. Sinus
Bizim bucağımız neçə dərəcədir? Burada birinci kosinus gəlib, onun yerin, ona görə uyğunsuzluq yaranır. Bir dəqiqə gözləyin, bunu təzədən yazım. Mənfini çıxarsaq, olacaq sinus 20 dərəcə minus kökdə 3 kosinus 20 dərəcə. Aşağı da yuxarı aşağı 2-yə vururam. Olur ki sinus 20 dərəcə, kosinus 20 dərəcə. Aşağı hissəmiz olur sinus 40 dərəcə. Mənfi 2 vurulsun. Deməli, indi bunun əmsalı 1-dir, bununki kökdə 3-dür. Nə var o? Bayaqki kimi kökdə 3-ün kvadratı eləyir 3, üstünə də bir gəlir eləyir 4, 4-dən nə çıxır? 2. Sinus 20 dərəcə çıxılsın. Aktangens B bölünsün, yəni kökdə 3 bölünsün 1. Mənfi kökdə 3 bölünsün 1. O da mənfi demək, nə zaman alır? 60 dərəcə. Mənfi 60 dərəcə. Üstəyənsin 60 dərəcə. Bunu da sadələşdirək. Olur mənfi 4 sinus 80 dərəcə bölünsün sinus 40 dərəcə. Deməli, burada diqqətsizlik eləmişik. Burada minus 60 dərəcə olmalıdır. Çünki mənfi olanda onsuz orada minus olur. Yəni bu modulda B bölünsün adı. Və olur sinus mənfi 40 dərəcə və bu qarşıya verəcək mənfini. Bu mənfi mənfiyə dəyəcək. Olacaq 4 sinus 40 dərəcə bölünsün sinus 40 dərəcə. İxtisar gedəcək, cavabımız olacaq 4. Bunun düzgün cavabı olur 4. 46-cı sualda tənliyini həll edin deyir. Bunun dərəcəsi, əsasının dərəcəsi 2-də 1-dir. Loqaritma 2 üstündə 2-də 1 əsasından x üstə gəl. Loqaritma 2 əsasından x üstə gəl. Və burada da 2 vurulsun. Loqaritma 2 üstündə 2 əsasından x bərabərdir 32. Və bu 2-də 1 qarşıya tərsinə gəlir. 2 loqaritma 2 əsasından x üstə gəlir. Loqaritma 2 əsasından x üstə gəlsin. 2 vurulsun. Bu da tərsinə gəlir. 2-də 1 loqaritma 2 əsasından x bərabərdir 32. Deməli, bu 2, amma bunun üstünə olduğu kimi loqaritma 2 əsasından x-in kvadratı üstə gəlsin. Loqaritma 2 əsasından x üstə gəlsin. Bu ixtisar gedir. Olur loqaritma 2 əsasından x bərabərdir 32. Toplanma olanda bilirdik ki, hasildir. X kvadratı vurulur x-a, vurulur x-a. Bərabərdir. Deməli, 32. Olur x üstü 4. Deməli, x üstü 4 bərabərdir. 2 üstündə 32 və biz də bilirik ki, bunu belə yazma olar ki, 2 üstündə 8, üstündə nə? 4. Çünki üstündə 4-dür. 2 üstü 8-imiz, demək 2 üstü 6, 64-dür. Bunu da 4-ə vuranda eləyəcək 256. X-imiz olacaq 256. 256. 47-ci sualda 47. 47-ci sualda çoxluğunun 2 elementli alt çoxluqlarının sayı 3 elementli alt çoxluqlarının sayının neçə faizdir? 2 elementli alt çoxluqlarının sayı. Deməli, kombinezon neçə elementli? 1, 2, 3, 4, 5, 6 dənə. Kombinezon 6-dan 2. 3 elementli alt çoxluqlarının sayının neçə faizdir? Birinci 2 elementlinin dediyinə görə sürəti onu, digəri də 3 elementli. Deməli, kombinezon 6-dan 2-ni necə hesablayır? 6 vurur 5, bölünsün 1 vurur 2. Bu ixtisar aparsaq, eləyəcək 15. 6-dan 3-ü də hesablama. 6 vurur 5 vurur 4, 1 vurur 2 vurulsun 3. 2 3-üm 6 eləyir, 5 vurulsun 4. Bu 5-i bir də 100%. 100% vurulsun 100%. Bu eləyir 20, ixtisar aparanda qalır 5, olur 75%. 48-ci sualda tərəflərin uzunluqları tam ədədlər olan ABCD və MNK kvadratları üçün ştrixlənmiş hissənin sahəsi və tam ədədlərdir. ABCD və kvadratlardır. Ştrixlənmiş hissənin sahəsi 23 olarsa, deməli, məsəl üçün belə düşünsək, perimetrini istəyir bizdən. Deməli, buranı düşünsək, məsəl üçün x buranda məsəl üçün y kimi düşünsək, bu olacaq y kvadratı, böyük də olacaq x kvadratı. Olur x kvadratı çıxılsın y kvadratı bərabərdir 23-ə. Ştrixlənmiş hissəni bu formada tapırıq. Deməli,
M, N, K, P'nin kvadratının perimetrini istəyir. Tərəflərinin uzunluqları tam ədədlər olan A, B, C-dir və MK kvadratları üçün ştrixlənmiş hissənin sahəsi. Aha. Bunu da açışın yazısı x minus y, x plus y bərabərdir 23-ə. Hasil 23 necə ola bilər? 1 və 23. X minus y-imiz 1-dir, x plus y-imiz 23-dür. Tam ədədlər vermək o şərtdəndir. Yəni ki, sadələşdiririk. 2x bərabərdir 24, x bərabərdir 12. 12 olanda o birisi də, x-imiz 12 olanda y-imiz də olmalıdır 11. Deyir MNK kvadratın perimetri. MNK-nın y-idir, perimetri olacaq 44. 4 adım. 49-cu sualda bütün hədləri müsbət olan ədəd silsiləsinin ilk 3 ardıcıl həddi x kvadratı və 3x plus 4 olacaq. Silsilə fərqini tapın. Biz demişdik ki, ortada duran abituriyent jurnal izahlarında demişdik. Ortada duran hədd digərlərinin ədədi ortasıdır. X üstəgə 3x plus 4 bölünsün 2. Olur x kvadrat minus 1 bərabərdir 4x plus 4 bölünsün 2. Yəni 2x plus 2-yə. X kvadrat minus 1 çıxılsın 2x çıxılsın 1 bərabərdir 0-a. Olur x kvadrat minus 2x minus 2 bərabərdir 0. Bizə dəqiqə minus 2. Üzürlüsən. Minus 3 olur burada. Köklərimiz olur 3 və mənfi 1. Bütün hədləri müsbət olan deyir. X-dən başladığına görə mənfi 1 ola bilməz. Olacaq 3. 3-ü qoyuruq yerinə 3. 3-ün kvadratı 9. 1 çıxanda eləyir 8. Digəri də qoyanda yoxlama məqsədli onsuz qoyulur. Yəni siz birbaşa 8-in 3-ü çıxıb cavab 5 yazırsınız. 3-ü də qoyanda 9, üstünə də 4 gələndə 13. Baxın, ədəd silsilə əməliyyatı və silsilə fərqimiz necədir? 5-dir. Olacaq doğru cavabımız 5. Baxa 50-ci suala. Çevrə ABC bərabər tərəfli üçbucağının AB tərəfinə sanki elə bilirəm ki, bu abituriyent jurnalında verilmişdi. AB tərəfinə D nöqtəsinə toxunub C təpəsindən keçir. BY-nin uzunluğunu 4 verib. Biz demişdik ki, buranı Y işarə eləyək. Y-in kvadrat bərabərdir çöldəki vurulsun ümumi. Edir 36, Y bərabərdir 6. Bura olur 6 və YC-ni verib bizə 5. AD parçasının uzunluğunu istəyir bizdən. Bərabər tərəfli üçbucaqdır. Bərabər tərəflidirsə, bütün tərəflər bir-birinə bərabərdir. Bunun uzunluğu eləyəcək 9. Burada x qalacaq neçə? 3. AD olacaq 3. 51-ci sualda AB vektoru deyirsə, B-dən A-nı çıxırıq. 2-dən mənfi 1-i çıxanda, baxın, 2-dən mənfi 1-i çıxanda eləyir 3 və 3-dən də 4-ü çıxanda eləyir mənfi 1. Bu bizim AB vektorumuz olacaq. AC vektoru isə 5-dən mənfi 1-i çıxanda eləyir 6. Mənfi 6-dan da 4-ü çıxanda mənfi 6 çıx 4, mənfi 10 eləyir. Olur 6 mənfi 10. Dir və skaler hasil. Skaler hasil nədir? Birincinin birinciyə, ikincinin ikinciyə vurub toplayır. X1, X2 isə Y1, Y2. Deməli, 3 vur 6 üstə gəl. Mənfi 1-i mənfi 10-a vuranda, mənfi 1-i mənfi 10-a vuranda eləyəcək müsbət 10. Bu da eləyəcək, deməli. Baxın, AB, bu da AC. 3, 6-ya 18, biri də 10-a 10. Bu da eləyir 28. Doğru cavabımız olur 28. Burada tapılıb, toplamaq lazım idi sadəcə. 52-ci sualda, deməli, bərabər sistemin yeganə həlli olarsa, M-N fərqini tapın. Deməli, 2x plus 3 böyüdür, bərabərdir M-lə. 2x minus 4 kiçik bərabərdir N-lə. Buradan 2x-i tapsa, 2x böyüdür, bərabərdir M minus 3. Buradan 2x-i tapsa, 2x N plus 4-dən kiçik. Bunu 2 qat bərabərsi şəklində yazsaq, M minus 3-dən böyük bərabər 2x və N plus N plus 4-dən kiçik bərabər. M minus N fərqini tapın. Yeganə həllin olması üçün, bircə dənə həllin olması üçün deməli, məsəl üçün düşünsək ki, M minus 3 bərabərdir, məsələn 4, M bərabərdir 7-yə, N plus 4, məsəl üçün 4-dən N və N parametrləri bərabərsin sisteminin yeganə həlli 0-a
0 olanda ancaq yeganə həll olur da. Yəni ki, bu 0-a bərabər olanda n bərabərdir 3, n plus 4 bərabərdir 0, n də bərabərdir -4. Olur, n minus n fərqi 3 minus 4 eləyir 7. Olacaq, deməli, doğru cavabımız 7. Daha sonra var sualımız. Yoxsa sonuncu sualımız ilə 52'dir. Bir dəqiqə. Olmalıdır sualımız. 53. Bayram üçün hazırlanmış hədiyyə qutularının 5-də 2 hissəsi hər gün 40 qutu, qalan hissəsi isə hər gün 50 qutu paylanmaqla 44 günə bitirilməlidir. Hədiyyə üçün hazırlanmış qutuların ümumi sayını tapın. Deməli, 5-də 2 hissəsi hər gün 40 qutu, qalan hissəsi isə hər gün 50 qutu paylanmaqla 44 günə bitirilməlidir. X plus Y bərabərdir, deməli, 44 gün, 5-də 2 hissəsi hər gün, qalan hissəsi isə hər gün 50 qutu. Deməli, daha sonra deyir ki, hədiyyə qutularının 5-də 2 hissəsi, hədiyyə qutuları uzun M sayda və 40x, həmin o 40x gündə də 40 qutu paylanılır, bərabərdir 5-də 2 M-ə və hər gün 50 qutu, 50y bərabərdir digər qalan hissə, 5-də 3 M-ə. Buradan yuxarını 5-ə, aşağını 4-ə vursa, olacaq 200x bərabərdir. Bunu 5-ə vuranda 5-də xəsara gedir, qalır 2m. 200y bərabərdir. Bunu da 4-ə vuranda 5-də 12m. Bunu eləməkdə məqsəd ondan ibarətdir ki, alt-alta toplayaq, 200-ü çıxardaq və x plus y-imiz məlumdur da bizə. 200-ə gəl, bu da neçə tamdır? 2 tam, onda 4-dür də. 2 tam, onda 4m, üstəyə 2 də gələndə 4 tam, onda 4m eləyir. Bu 2 tam, onda 4-dür, digəri də 2-dir. Toplayanda 4 tam, onda 4 edir. 200-ü çıxardırıq. X plus y-imiz neçədir? 44-dür. Baxın, 200-ü çıxartdım. X plus y qalır. X plus y-imiz 44-dür. Bərabərdir 4 tam, onda 4m. Bunu ixtisar aparanda burada qalır 10. M bərabər olur 2000 dənə hədiyyə qutusu. 54-cü sualda ABC rombunda AM bərabərdir BM-ə və MN perpendikulyardır AD-yə. AN-i verib bizə 2 və ND-ni verib bizə neçə? 6. Bura onda olacaq 8. Deyir ki, deməli, CM parçasının uzunluğunu tapın. Aha. CM parçasının uzunluğunu tapmaqdan ötürü bunu bununla birləşdirsək, məsələn, sahəsini tapsaq. Deməli, romb olduğuna görə bu 8 tapdıq. Burada olacaq 8 və bu orta nöqtədir, bölüb də, yəni ki, bunu beləcə tamamlasaq, hündürlüyü də elə bir ki, sanki yarıya bölünüb də, hündürlüyü yarıya bölünmüş olacaq onda. Və deməli, burada 4, burada 2 olsa, Pifaqor teoremi ilə tətbiq eləsək, 4-ün kvadratını 16-dan çıxsıq 2-nin kvadratını daha doğrusu. Baxın, burada orta nöqtədən çəkilib deyə, yarıya bölünüb, yəni, bu xət yarıya bölübsə, hündürlüyü də yarıya bölünəcək də. Və bura 4 idi. 4-ün kvadratı 16 edir. 16-dan 4-ü çıxsaq, eləyəcək 12. Eləyəcək kök altında 12. Bura eləyəcək kök altında 12. Yəni 2 kökdə 3. Hündürlüyümüz olacaq 4 kökdə 3. Bu hündürlüyü çəkməkdə məqsəd rombda hündürlüklər bir-birinə bərabərdir. Və deməli, bunu buradan çəksək, bura olacaq, deməli, 2 və burada kökdə 12. Və buranın da uzunluğu nə qədərdir? 8-dir. 8, 2, baxın, burada çəkim həmin rombu. Biz buradan bunu uzadırıq. Dəqiqə. Bura kökdə 12-dirsə, burada kökdə 12 olur və bura 2-dirsə, bura yəni 2-dirsə, burada 2 olur. Və deməli, bura 8-dir. Bizdə də buranın, yəni ki, verib. Pifaqor teoremi tətbiq edirik. Bura 12-dir. Bura nə oldu? 10-dur. Olur 100-ə gəl 12 edir 112. Kök altında 112. 112-nin də 56 vurulsan 2, 16 vurulsan 7 kimi yazsın. 4 kökdə 7 edir cavabımız. Hesablama səhv olmayıbsa 4 kökdə 7 olur. Yəni o qayda ilə tapmaq olar. 55-ci sualımızda funksiyanın qrafiki apsis oxunu A və B ordinat oxunu isə C nöqtəsində kəsir.
Deməli, baxaq 2, 0 nöqtəsində. Bu nöqtəmiz A-dır və ordinat toxuna. Bu ümumiyyətlə kəsdiyi nöqtələr x-lardır, yəni ki, kökləridir. Aparıb yerinə yazsaq, olur 4, yəni 2-nin kartı 4, çıxılsın A plus 1 vurulsun 2 plus A minus 4 bərabərdir 0-a. Çünki funksiyanın sıfırlarıdır bu. Olur 4 çıxılsın 2-yə vuranda 2A minus 2 plus A plus 4 bərabərdir 0-a. Olur mənfi A, 4-dən 2-nin çıxır o eləyir 2 və yaxud da 4-dən 4-ü toplayır 8, 2 çıxanda eləyir müsbət 6. A bərabər olur 6-ya. A-mız olur bizim 6. A bərabər olur 6-ya və bizim köklərimiz cəmi nə qədər eləyir? 7 eləyir də. Burada baxın, kökləri 1 üstün 7. Biri əgər 2-dirsə, o birisi də 5 olmalıdır. Yəni 5 olacaq. Bu formada kəsib. Bizdən nə istəyir? B və C nöqtələrin apsislərinin cəmini tapın. Bizim qrafik apsis oxunu A və B. Bura olacaq B. Apsisi oldu 5. C nöqtəsinin koordinatı. Ordinat toxunu C. Ordinat toxunu kəsdiyi nöqtə həmin burada. A-nı biz neçə tapdıq? A-nı tapdıq. Deməli 6. Aparıb yerinə yazanda 6-dan 4-ü çıxanda edir 2. Həmin bu C nədir? Sərbəst həddimizdir. Bu ordinat toxunun kəsdiyi nöqtə sərbəst həddə olur. Burada olur nə? 2 nöqtəsində. Onun apsisi 0 olur onsuz da. B və C nöqtə apsislərinin cəmi ilə B-ninki olur. O da olur 5. Bugünkü suallarımız bu qədər idi. Çalışın, diqqətlə baxın. Ümumi götürsək, yəni ki, nisbətən çətin suallar var. Düşünməyin ki, buraxılışda bu formada çətin düşər. Yəni ki, asan düşür. İndi imtahana yaxın biraz çətin suallar ki, çətin nöqtəsindən gəlib, asanı rahat həll edə biləsiniz. Bu düşüncə ilə yanaşıblar. Amma ki, yəni buraxılışda hamısı bu formada, yəni orta tipli və çətin düşsün. Yəni ki, belə bir şey olsa, onda gərək bütün uşaqlar kəsilsin. Düzdür, çox sadə suallar var. Amma ki, demin saldığı testlərə nəzər salsaq, yəni ki, ən azı bir, heç olmasa 7-8 dənə çox rahat, bəzən də şifahi suallar olur. Yəni ona görə də ümumilikdə götürsək, digər OTK suallarına nəzərən nisbətən çətin idi.